Sənə əcdaha lazımdır. Yox, mənim nəyə lazımdır. Aşqabada yeri təyin olunmuş diplomatik nümayəndə Mirzə Cavad xan Tehrandan Aşqabada gedərkən Bakıda olmuşdur. Hatta olsun. I'm a man. Qısacası Yaşar Nuri. 3 sentyabr 1951-ci ildə Bakıda tanınmış aktyor Məmməd Sadıq Nuriyevin ailəsində dünyaya gəlmişdi. Yaşar Nuri SSR-nin əməkdar artisti ünvanını alanda cəmi 30 yaşı vardı. 1989-cu ildə isə SSR-nin xalq artisti ünvanına yiyələnmişdi. 2001-ci ildə də Şöhrət Ordeni ilə təltif olunur. Deyilənə görə qəzetdə bu xəbəri görən Yaşar Nuri sevinəcək olsa da gözləri dolubmuş. Səbəbi isə aktyor atasına qurucu adın da verilməməsi imiş. Bırak, yekâ olansın ha, ben pul alacaktım. İstəyirsən 2 manat da verim. İş pulda da öyle, iş minimatında olmalıdadır. Səhnəyə gəlişində atasının rolu çox böyük olub. Elə ilk rolunda səhnəni atası ilə bölüşüb. Hələ 12 yaşı olanda. Toy kimindir tamaşasına baxmağa gedən Yaşar bir anda özünü səhnədə tapır. Deyilənə görə tamaşaya az qalmış, rejissor əl ayağa düşür ki, bəs tapdıq rolunu oynayan aktyor xəstələnib gələ bilməyəcək. O zaman aktyorlardan biri Məmməd Sadığın oğlu burdadır. Tamaşanı da əzbər bilir. Bir neçə dəfə baxıb, bir yoxlayaq onu deyə təklif irəli sürür. Yaşara da sanki özünü sübut etmək üçün belə bir fürsət lazımmış kimi bütün məharətini ortaya qoyur. Rolun öhdəsindən gəlir. Atası ilə eyni səhnəni paylaşır. O səhnəni ki, həm də orada Nəsibə Zeynalova, Lütfəli Abdullayev kimi dahilər də rol alırdı. Artıq peşəsini seçən Yaşar Nuri 1974-cü ildən Akademik Milli Dram Teatrının truppasına qəbul olur. Tələbə vaxtı artıq populyar idi. Ətrafında qızlar çox olsa da, anası sənə qızı özüm tapacam dediyi üçün Yaşar o qızlara bir o qədər də əhəmiyyət vermirmiş. Elə də olur. Anası onu konservatoriyada təhsil alan uzaq qohumu Rəhimə Məni məsləhət görür. Yaşar Nuri qızın izinə düşür. 1-2 gün arxasınca gedir. Axırda bezib qızın yolunu kəsir və deyir. Bilirsən nə var? Vaxtım yoxdur ssenari qurmağa. Bütün gün səhnədə ssenari ilə oynayıram. Evlənirik və salam. Dediyi kimi məsələni çox uzatmadan 1975-ci ildə Rəhimə xanımla ailə həyatı qurur. Bu evlilikdən 2 qızı dünyaya gəlir. Yaşar Nuri deyilənə görə real həyatda həddən artıq ciddi xarakterə sahib imiş. Biz isə onu çox vaxt komik obrazlarının ifaçısı kimi görmüşdük. Evləri Köndələn Yar, Göz Həkimi, Ac Hərflər, Yarımştat kimi televiziya tamaşalarında rol alsa da, ona ən çox məşhurluq gətirən televiziya tamaşası Firəngiz Mütəllimova ilə bir yerdə oynadıqları Səni Axtarıram olub. Hətta tamaşa ilk efirə gedən vaxtlarda Elçin və Gülnar adı uşaqlara ən çox qoyulan ad imiş. Bu tamaşadan sonra cütlüyün arasında sevgi münasibətlərinin yaranması ilə bağlı şayələr də dolaşmağa başlayır. Yaşar Nuri isə Firəngiz xanımla münasibətlərinə Dərdləşdiyim Sevgi adını qoymuşdu. Teatr aktyoru kimi görkəmli sənətkar olan Yaşar Nuri həm də məşhur kino ustası idi. Onun böyük populyarlıq qazandığı çoxlu obrazları var. 50-yə yaxın bədii filmə çəkilib. Yol əhvalatı, bəyin oğurlanması, yuxu, yaramaz, hər şey yaxşılığa doğru kimi bir çox filmlərdə ölümsüz obrazlar yaradıb. 2008-ci ildə səhhətində ciddi problemlər yaranmışdı. İçki onun qara ciyərini xəstə salmışdı. Türkiyəyə müalicəyə yollanır. 4 il xəstəxanada yatır. Türkiyədə xəstəxanada yatanda xəstəxananın işçiləri deyirlərmiş ki, bir Nazarbayev burada yatanda belə böyük izdiham yaşanmışdı, bir də Yaşar Nuri. Türkiyədən müalicədən qayıdandan sonra da aeroportdan birbaşa teatra gedibmiş. 4-5 dəfə ölüm xəbəri yayılır. Sonuncu yayılan ölüm xəbəri isə düz çıxır. 2012-ci il noyabrın 22-sində gözlərini əbədiyyətə yumur. İşini mirdi hələ soyumayıb. Cəmaat bizə nə deyər? Valla billa ayıbdır. Estağfurullah. İşə düşmədik. Ay, bütün rayon bildi ki, biz dərdimizdən içirik. Qurban olum Allaha. Allah keçsin günahımızdan. Bismillahirrahmanirrahim. Sizə. Habib! Habib! Nədir baba? Anamın mən üçün babanı getirmişəm. Düşəndə. Tez elə. Qadırsan sən. Dəhirma. Qoyma sənə. Yavaş. Deyəsən. Ay, sağ ol. Sağ salamat gəlib çatdıq Allahın köməyi.